Bu camiədə ümumiyyətlə bir çoxları rəfiqəli eləyəndən sonra, bir digərinə məşhur olandan sonra o dostluqlar... Olub, elələri olub, bəli. Biz uzaqlaşmamışıq. Onlar bizdən uzaqlaşıb. Bu sənətdə tanınmaq üçün əsas nə lazımdır? 50-50-dir də. Həm şans da var, səs də önəmlidir təbii ki. Yox, məncə əsas şansın bəxtin olmalıdır. Çünki o qədər valla... Bəlkə də bizdən də yaxşı oxuyan insanlar var, amma şansları bəxtləri gətirmir, yəni üzə çıxa bilmirlər də belə deyək. Şans bəxt nə edirsiniz siz? Əslində o da xasiyyətə də bağlıdır. Allah yolu açmalıdır, bir sözlə belə deyək. Allah sənə kömək olmalıdır ki, sənin o əziyyətlərin, çəkdiyin əziyyətlər yerdə qalmasın. Amma bir şeydə var. Əziyyətin bəhrəsini görürsün. Amma maddiyyətini demədiniz. Heç biriniz maddiyyət edəməsiniz. Maddiyyət əslində çox böyük rol oynayır. Şansdan da böyük rol oynayır. Nə mənada? Yəni, bu mahnıları ərsəyə gətirmək barədə. Amma belə sənin səsin varsa, biz çox yerdə canlı oxuyuruq. Heç fonoqram bizdən istəyən çox az adam olur. Bu sənətdə oxuyandan görmüşəm ki, nə qədər bu sənətinə maddiyyat xərcləsə də, neçə min manatlıq mahnı yazdırsa da, yenə də o sevilə bilməyib ki, sevilə bilməyib. Maddiyyat, istedad elə bir şeydir ki, mən bayaq da dedim orada ilahəgillə. O haradansa bir yerdən çıxacaq, mümkün deyil onu bastırmaq. Populyar olmaq başqadır, sevilmək başqadır. Həm populyarıq, həm də sevilirik. Həqiqətən, bizim getdiyimiz el şənliklərində də, məclislərdə də. Yəni, biz o sevgini hiss edirik, görürük. Qadağalar olmur sənətinizdən bağlı, yoldaşınız desin ki, filan şey olmaz. Olur, sizə bir söz deyim. Yoldaşım olmasa, mən çoxdan oxumağın daşını atmışdım. Yəni, o məni məcbur edir ki, ged o verilişə, ged bu verilişə, gəl bu mahnını oxu. Yəni, mən biraz tənbəl adamım. Səbinə istəsəydi, bu səsindən daha çox şeylər edə bilərdi. Mən biraz tez küsə bilirəm, hər şeydən inciyib dala çəkilə bilərəm də. Şovbiznes əhlinə baxanda, kənardan nə düşünürsünüz? Fərqləndirirsinizmi ki, özünüzü? Biz daha öndəyik. Nümunə baxımına söhbət gedir. Mən heç nəyi, insanlıqla heç vaxt, hər özünə görə insandır. Söhbət burada sənətdən gedirsə, əlbəttə ki, biz sənət olaraq onlardan öndəyik. Onların oxuduğu hər bir musiqini biz oxuya bilərik. Bütün nə repertuarlarını deyirlər, versinlər və bu deyə oxuyaq. Amma bizim o qatarda, şahnazda elədiyimiz o bir dənə zəngüləni onlar eləyə bilməz. Təbii ki, hamısına aid deyil. Amma yəni, var da yəni.